Başındakı tacına görə bəzən ona meyvələrin şahı da deyilir. Bəli, payızın sevimli meyvəsini necə qorumaq lazımdır? Nar bitkisi qiymətli eləcə də iqtisadi cəhətdən əhəmiyyətli subtropik bitkidir. Azərbaycanın torpaq və təbii iqlim şəraiti narın yetişdirilməsi üçün olduqca əlverişlidir. Xüsusi nəzarət tələb edən bu bitkiyə düzgün qulluq edilmədikdə bir çox bakterial və göbələk mənşəli xəstəliklər yaranır. Bunlara misal olaraq narın yarpaq, saplaq, zoğ və yaşıl meyvələrini yoluxduran, dəmgir xəstəliyi, fotosintez prosesinin gedişatına mənfi təsir göstərən, narın bakterial, ləkəliyi və ən geniş yayılmış meyvə çürməsi xəstəliyinin adını çəkə bilərik. Nar bitkisinə ziyan verən əsas xəstəliklərdən biri göbələk mənşəli xəstəlik, narın meyvə çürməsi xəstəliyidir. Meyvə çürməsi xəstəliyi zamanı bitkinin deməli gövdə, yarpaq, oduncaq, kök boğazı və meyvələrinə ciddi şəkildə təsirlər dəyir. Bu təsirlərin aradan qaldırılması üçün effektiv mübarizə tədbirləri tələb olunur. Yarpaqlarda və çiçəklərdə qəhvəyi ləkələrin əmələ gəlməsini misal çəkmək olar, hansı ki bu ləkələr yarpaqların və çiçəklərin vaxtından əvvəl solmasına və tökülməsinə gətirib çıxarır. Meyvələrin yoluxması isə deməli kəsacığın sirayətlənməsi ilə başlayır və qəhvəyi ləkələr bu zaman meyvə üzərində daha ciddi şəkildə bir üzə verir. Xəstəliyə qarşı hansı mübarizə tədbirləri aparmaq lazımdır? Nəzərə alsaq ki, bu xəstəlik Respublikamızın bütün regionlarında geniş yayılmışdır. Buna görə də mübarizə tədbirləri zamanı xüsusi diqqət yetirmək lazımdır. Mübarizə tədbirlərinin aparılması zamanı bağların təmiz saxlanılmasına, xüsusi aqrotexniki qulluğa diqqət yetirmək lazımdır. Yoluxmuş meyvələr həm ağacda, həm də yerə tökülmüş meyvələr təmizlənib xüsusi şəkildə məhv edilməlidir. Hazırda paytaxt bazarlarında müxtəlif növlərdə nar tapmaq mümkündür. Maraqlıdır. Qiymət olaraq rayonlarla paytaxtda satılanların hansısa bir fərqi varmı? Nar bir 10 gün olar başlayıb, nar mövsümü. Narlar qiymətinə, razmerinə görə, keyfiyyətinə görə qiymətlərində fərq odur ki, rayonda məsələn yaxşı nar, keyfiyyətli yaxşı nar 1 manat, 1.20, nə bilim 80 qəpik yaxşı nardan deyirlər. Belə ucuzu da var, 30-40 qəpiyə var. Burada da satışda manata, 1.50-yə, 2-yə hər qiymətə var. Ümumiyyətlə, bəs daha çox vətəndaşlar hansı növ nardan alırlar? Gülöşə nar. Gülöşə nar, sort, gülöşə sortu var, əsasən ona üstünlüyü verilir. Onun qiyməti necə aralıqda dəyişir? Onun qiyməti 3-dən 5-ə kimi. Mütəxəssislərin fikrinə görə avqustun sonu və sentyabrın əvvəlində yetişməyə başlayan nar bitkisi mütləq tam yetişdikdən sonra yığılmalıdır. Narın meyvələri vaxtından əvvəl yığıldıqda məhsul keyfiyyətsiz olur.